Məftab tabeli severler, yeniden maşın bazarının bir videosunu size təqdim edirik. Bu dəfə sizə şirələr düşür və bu şirələr avtomobilin üst lak örtüyünü yandırır və bundan sonra bu qalıcı ləkələrə gətirib çıxardır. Eynilə quş nəcisləri və yaxud avtomobilin pis yuyulması bu avtomobildə uzun müddətli ləkələrə gətirib çıxardır və bu ləkələr artıq getmir və beləliklə avtomobildə xoşa gəlməz bir görüntü əmələ gəlir. Və məsəl üçün bu avtomobildə biz göstərə bilərik. Bu tipli ləkələr təbii olaraq avtomobilin hər bir yerində mövcud ola bilər. Amma ilk olaraq biz avtomobilin ən çox ləkələnən hissəsi və ən çox görsənən hissəsində avtomobilin kapotunda bunu sizə göstərəcəyik. Biz bununla indi ustamız Mafra məhsullarının bir neçə stepini və digər məhsullarını istifadə edərək bu ləkələri yenidən bərpa etməyə çalışacaq. Bənzəyir. Məsəl üçün, biz əgər əlimizə hər hansı bir krem və yaxud qoruyucu bir maddə istifadə ediriksə, ilkin etapda dərinin təmiz olması daha yaxşı olardı. Məsələn, kirli bir əlin üstünə yenidən bir qoruyucu krem çəkməyin heç bir mənası qalmır. Bu nəticədə heç bir təmizlik və qoruyuculuq gətirməyəcək. Bunun üçün də biz ilk öncə avtomobildə fast cleaner və clay dust istifadə edəcəyik. Bu sanki bu örtüyün ilkin olaraq kirini götürmək məqsədi daşıyır. İndi biz bunu ustamıza verək və ustamız məsələn, bayaq dediyim bu kirlər avtomobilin üzərində görsənməsə də biz bunu kisildikdən sonra